Mən gülən yerdə heç vaxt eşitmirəm, amma indi eşitirəm. Qardaş. Eləm ki, Buyur, bırak. Tula, sən hətta qulağın dibin qızışdıram, komaya girəsin. Eşitdin məni? Ha, qış ayı deyil də, onun şey deyil yəsən, qış deyil yəsən. Eləm ki, qulağımın dibinə qoyaram, sən özüvə gələm. Ha, daha çok onun qış deyil yəsən. Başa düşdün məni? Yox, yo, başa düşdün, hə, yox dedim. Yox, indi onun eləməyin yeri yoxdur, bırak, onu yayda eləyəsən, bırak. Valla. Onun yeri yoxdur, yaxa, indi qulağımın dibindən zadından qoyarsan, qan zad gələr, qardaş, ayıbdır, yaxa, indi bu biz yayım, sir, qulağımın dibindən qoyarsan, birdən yayma zada girəmərəm, daha. PKV ilə tamam. Çayrı, çayrı, təşəkkür, ayıbdır, bırak, onu eləməyim, bırak. Ali, təşəkkür. Qulağımın dibindən qoyarsan, qardaş, yay ayında mən PKV açsa bilmərəm, millət Millet deyir ki, şey elədilər səni, vırdılar elədilər, ayıbdır, bizə yaraşmır. Siz çox sağ olun, hanım, çox sağ olun. Təfə, baldurundan dişləyərəm, Quran anında olsun, domelman kimi gəzərsən, ha, qardaş. Eləyirəm, hanım, Allah razı olsun. Sen qarda səni? Mən, qardaş, oteldə. Çaxırıq. Səlan. Çaxır için. Ay Tarlan. Azar. Nadi Tarlan Tarlan. Şara vurun ekrana. Bana bak. Kardeşim. Hakikaten. Sen yakışı adamsan. Allah ama. Allah. Sağ ol. Ama tulalarla oturup durursan adama ders eləmir. Yakışı. Şara vurun ekrana. Vurun ekrana. Ne vücudum? Aa. Yakışı. Ne diyorsun sen? Sen zivi. Semka sənə tutub it balası kimi döyərəm. Başa düşdün məni? Anamın zaten başı. Yayımı bağla başı. Yayımı bağla yığdın mən. Sənin başın üçün deyil Allah haqqı. Deyirəm yayım, mənim başım üçündür. Anamın zaten sənin başın üçün deyil. Anamın zandan düşmə küçük. Yayımı bağla yığdın mən. Küçüksən sən. Küçüksən sən, sənin boydadır. Bəli ki, bak sənin başın üçün deyil. Yayımı bağla yığdın mən. Fırlananda bak bizi fırlanasın. Fırlananda bak anamın zan sen başının arasın. Fırlananda bak anamın zan sen başının Abzalovka sizin değil o. Evet sen Allah deyip gülürdük de bas dinle. Allah deyip gülürdük de sen de bak da kimle oturursan da bırak da. Burada yakışırın da görün sen de sen Allah yakışır. Ha küçüysen sen. Küçüysen de sen Abzalovkandı. Səni küçüksənsən sən Abzalov. Yayımı bağla yığ mənə məsələ deyəsən. Ha, küçüksənsən sən Abzalov. Yayımı bağla yığ mənə. Yaşayışma fikirlər ha, tula. Sən bit bit ağzıma bir dənə yığ. Ağır ossur bilmirəm axı mən. Qalba yox. Tamam ossur bilmirəm. Yığmayan götdü bilə yığ məni. Yığ məni. Yığmayan götdü bilə yığ məni. Baba bax ha, ossuraq bilər. Fikri yey bunu bilə Məhəmməd Əzizadə yə ala bilər. Semka deyə sənə danışan. Sənə danışan Semkadır bilə, tulla bilədi. İşverənlər bilə gəlir bilə kişi olub alar.